Bakıdan Astaraya oğurluq məqsədi ilə getdi, mənzilə qənim kəsildi, 15 minlik qızıl oğurladı. Şəhər sakini Mirvari Mirzəyevanın evindən oğurluq edilib. 15 min manat dəyərində qızıl ziynət əşyaları oğurlanan zərər çəkmiş, hadisə ilə bağlı polisə müraciət edib. Astara rayon polis şöbəsi əməkdaşları əməliyyat axtarış tədbirləri keçirib və nəticədə oğurluğu törətmiş şəxs müəyyən edilərək saxlanılıb. Araşdırmalarla onun Bakı şəhəri Binəqədi rayon sakini əvvəllər məhkum olunmuş Ruslan Bağıyev olduğu müəyyən edilib. Astara rayonuna gəlmişəm ayın 29-u səhər tezlərindən. Ayın 30-u oranı tərk edəndə bu qızılları götürmüşəm, bir qismini aparıb Lənkəranda pula çevirmişəm, bir qismində polis əməkdaşları qapılar götürdülər. Oğurladığı qızılların bir qismi ondan aşkarlanaraq maddi sübut kimi götürülüb, faktla bağlı araşdırma aparılır.